yəni də mən e, bizim Azərbaycanımızın dil tapı çəkirəm və burda Gədəbəyə Gədəbəydə doğulan şairlər belə bir kitab mən dəyərli operatorlarımızdan xahiş eləyirəm bu kitablı biraz e, e, yaxından ekranda göstərilsin və Gədəbəydə doğulan şairlər Mənim də görək ki bu kitab Gədəbəydə doğulan şairlər kitabı yenidən çağdaş ədəbi mühitə təqdim olunmasında və təbliğində doğrudan da sizə böyük əməyiniz var və bu kitab ümiyyətlə nə kimi iş görə bildi? Gədəbəydə doğulan şairlər kitabı. Deməli biz bayaqki söhbətimizin davamı kimi onu qeyd eləyək ki, yenə də o yazıl xanımın təşəbbüsü ilə ara yersəyə gəldi. Deməli şahidlər biz işləyəndən sonra mən də yerdim ki, yay ərəfəsində, ötənilin yay ərəfəsində yeni ayından başlayaraq Gədəbəkdə doğulan şairlər kitabını da bir toplu halında çıxartmaq qərarına gəldik. Bundan əvvəl də kitablar çıxıb. Lakin məni ilə gəlir. Buyurun, buyurun, buyurun. Məni ilə gəlir. Ə, ə, ə nə zaman hansı kitab vəkimi çıxartmağın mənasız olmayaraq bir ədəbiyyatın o münasib olaraq qalır, bir yazılı mənbə olaraq qalır, mədəniyyətimizə bir ərmağan kimi qalır. Bir qədər biz daha belə götürərək dərindən bu işi gör görməyə çalışdıq və elan verdik. 3 ay ərzində elanlar əsasında bizim yaratdığımız elektron poçta daxil olan şəhərləri topladıq və daha sonra qiymətləndirmə mərhələsində mütəxəssislər qiymətləndirdilər və biz bir qızıl orta deyək döyğə tutduq burada əlbəttə ki ədəbiyyatda müəyyən qədər tək gədəb və yaxud da ki, Azərbaycan ədəb mühitündə deyil azdan çoxdan dünya ədəbiyyatı mühitündə də çap olmaq imkanı qazananlar və hətta indiyə qədər çap olmaq imkanı qazanmayan istedadlar var ə biz yox belə bir orta mövqe tuturuq. Gəlibəydən və... nə qədər şairlər var, vaxt müəllim. Neçə ə... nə qədər yox, neçə şair bizim şairlərimiz var. Neçə nəfər? Dilşad xanım, mən belə deyim də, bilirsiz, hər şeir yazana da biz şair deyə bilmərik. Yəni burada söhfət heç olmasa belə götürək. Deyək ki, sözlərdən sancızmaqara elədin, şeir əmələ gəldi və bu mərhələdə dayandım. Bundan sonra artıq o alt qatı axtarmadın. Yarı poeziyaya keçid olmadı. Bax bu artıq bu mənim Burada 51 şair yeri alıb. 51 şairəm. Şair. Mən isə bilirəm ki biz də bütövlükdə Qədəbəydə olan istedadlı qədəm qələm adamlarının hamısını bu kitabda toplaya bilmədik. Bu bir qədər çətin məsələdir ə e, elə adamlar oldu xəbəri olmadı. Elə adamlar oldu çu e, Bəkə də iştirak eləmək istəmədi. Yəni 51 müəlliflən Qədəbəydəki istedadlı qədə, qələm adamları məhbudullah Şəmşdir ə itə vəm olsun necə deyirlər biz bu işləri görə bildik. Mənim mən çox təşəkkür edirəm sizə. Siz yazçı, jurnalist, şairisiz. Var olun ki bax belə bir təşəffüs rəyi sürürsünüz və sürdünüz. Əsas odur ki, insan çox şey arzulayır. Amma onun həyata keçməsində əsas əsas odur yəni insan arzuladığını da həyata keçirməlidikə bütün arzuları yerinə yetsin və burada əməyi olan hər bir kəsə təşəkkür eləmək lazımdır. Bizim tibb üzrə fəlsəfə doktoru, sağlamlığın qorunması ictimai birliyinin sədri Yasül xanım Abdiyev ayada doğrudan da xüsusi təşəkkür eləyirəm. İcra elidir. Bu cümlədən rayon, Gədəbəy rayon e, icra partısından e, tutmuş hər bir nümayəndəsi ümumiyyətlə Gədəbəydə Yazgul xanım ümumiyyətlə tez-tez. Mən bilirəm ki, o səfər edir və Yazgul xanım e, həkimdir, amma o e, rayonda o kətlərdə eləkətlər var, heç orada xəstəxana yoxdur. Amma Yazgul xanım e, mən bildiyimə görə orada e, səyyar bütün ailələrə, elədir, xidmətlər elədir, cansız ailələrə şəkil şəhər... edib, orada o kətlərdə bütün o insanlar orada müayinədən keçirlər, müalicə alıblar. Yəni o cür bax bu Yasul xanımın böyük bir doğrudan da köməyi bəli, ə, var. O danılmazdır, o cümlədən bizim elimizin obamızın mən qürur duyuram da ona görə Qedəbəyli olduğumdan. Qız xanım icazə versəz bir <laughs> əlavə də elyərdim. Tək Qedəbəylə bağlı yox, ümumiyyətlə o səyyar onların tibbi xidməti digər regionlarda da o tipdir ki, xeyr-xahişlər görürlər. Bir də Yazır xanımın gördüyü işləri qiymətləndirərkən onu deyim ki, va bu pandemiyanın ərəfəsində də belə götürək imkansız ailələrə həmişə əl uzadıb kömək eləyib, mənə dəstək olur. Maddədə də. Bəli. O, o indi hansı rayonlara getməyində o o başqa bir şeydir. Hı, Amma mən e, bildiyimi deyirəm ki, yəni Yasıl xanım e, Gədəbəyin Samanlıq kəndində doğulqoya başa çatdırıb qorxu kəsdə. Amma e, hər bir o elenovanın e, imkanı daxilində olan nə varsa onu eləsələr O doğru, doğru. El Oba, o kənd cəmaatı bilirsiniz, ehtiyacı var. Bu ehtiyacsa ödənəndə onlar sevilirlər, alqışa layiq olurlar və elə bunun da biri Yazğul xanımadı. Çox sağ olsun, bəli. var olsun. Çünki mən orada nə vaxtda olmuşamsa, deyiblər ki, Yazğul xanım gəlmişdi, getdi. Yazgun xanım hər hansısa tək tədbirdə olub orada özünü göstərmir. Amma əməli ilə gözəl işlər görür. Bir həkim kimi və e, elə ümiyyətlə hər bir ziyalımız, bir imkanlı adam. Görün neçə insanlar bəlkə də sağlamlığına qovuşdu. Söhbət ondan gedir bəl. və yenə də verilmiş boy sizi təşəkkür edir. Var, işləyəcək. Var, ol. var olun. Təşəkkür edirəm. E,